Bir daha çıkış olmayan çıksın daha buradan zahmet olmasa. Sen bizi işte Mehmet'le çekip yoksa şuradan bizi yere çıkıp alsın. Bu Veliyettin gelindi. Bu Süleyman Dağı gelindi. Bu da bizim evde. Bir de ya pırağı çıkmıştı be kendine. Ya kendin ayağına git, yine bir şeyine git. Mesela git be. Ben harit bir çıkıp gittim mektebe. Seherlerini aldı yani. Mektebe git be. Vallahi bir sen kafam geldi. Bak bu da yeter gelin evdi. Yeter gelin evdi. Ha burası yeter. Kimin? Beğendiler şimdi evi. Ha. Eşteren onlar Ermeniye çöktü laf diyen onlar evinden bir taş koymuyor kala. Taşı da üstünde koymuyorlar da orada. Bu da beğendiler şimdi gelin evdi. Burada bekle. Ver ver. Ocağın yerini seçiyor alçaklar kaçı. Şimdi parça seçiyor. Evet. Değil. Tamam, öyle bu etrafta kastelenler, orada ağız eğlenmeler. Bir de bir sizsiniz orada. Vallahi benden çok süt çektiniz el abicim. Bak bu da Xanlar Çin su kuyusudur qa. Quruyub və su gətirmək lazımdır. Bak o ev kimin idi? Bak o iki mərtəbə ev kimin idi? Bak o iki mərtəbə ev kimin idi? Bu tərəfdə, bak bu da haradaydı? Bura ulağı olansa, bura da bu eldən ver. Bundanla gedib dərvədə dirənirdi. Eldən ver, mağazindir, yəh. Baba kişi. O Eldənizin evidir, öldü, o dalda pləkən. Eldəniz pləkəndir, bak. Hə, Eldənizin evidir, pləkəndir. Ayaq getdənə, sən də hər yanda da. Ayaq getmişəm, qorma, deyə buranı girmişəm, gel. O sənin Sadıq əmiyin qapısı deyil. Sadıq əmi girdi. Deyil o da, o iki mərtəbə Sadıq əmiyin. Zamancı yox, iki mərtəbə zaman kişinin ki deyil, Aslan əminin bərək. Sadıq əmi ki, iki mərtəbə. Yox, yox. O iki mərtəbə zaman kişinin. Zaman kişinin, onu da qoyunda Kim lazım diye bilen. İnşallah kalmaz artık. Ne var burada? Boşlar olduğu yer.
Gələ yetin, hə? Deyə, burada bizə gedən yoldur. Burada bizə gedən yoldur. Hə, bizə gedən yoldur. Poştun böyüdür. Hə, belə edib, belə qayıb. Yox, oradan gedir. Elə bil ki, bura qar-qar olub, sel gəlir. Ha, mağazın açıqdı. Mağaza açıqdı gör. Açıqdı gör. Ha, Asəf işlədir gör. Gedəcəyik də, gedəcəyik. Hə, bax, burada mağazindir. Mənim evlər yanında heç də yoxdur. Yaxşı nastirlər var amma. Nastirlər yaxşıdır. Hər şey görsən durpaları. Bax, gəl aparaq, bələtsən, elə yaz götürək ki, mənim kəndə bir elə durpa var. Sonra bunlar aparaq, subut eləyir. Çəkini çəkmişəm. O, subut eləyir. Videosunda çəkmişəm. Hə, subut eləyir ki, bunlar aparaq. Əllərini atan evə yapıram. Kim, hə, soymaz. Sıvağını da atın, nəsiniz? Gel, dağır əhəmətini. O deyə şeydən gəlir. O postun içindən dalından keçəcədir. Akop içində məftul olur. Oradan mərmər daşıyır. Bax, deyə bax bu ev var, bax Abdullah'ın evidir. Bura var, bura hamısı tənək var. Bax bu Abdullah'ın evidir. Deyə bax bu. Adın Abdullah'ın evidir. Ha. Hansı? Deyə bu. Deyə bu qayanın başında olan evlərdə bax bu Görkən Nazım müəllimin evidir. Asiləmin ev var. Qudan mağazasıdır. Qardaşın arxan deyil əbə? Hə, hə. Hə. Deyə, bu da Aslan evidir. Buradan gedirdi də bizə.